İfo Xəbər kanalımıza hoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Birinci Qarabağ müharibəsi zamanı 1993-cü il dekabrın 30-dan 31-nə keçən gecə Ağcabədi istiqamətində keçirilməsi planlaşdırılan, lakin bir gün gecikmə ilə baş tutan və uğursuzluqla nəticələnən Çiyil Dağ əməliyyatının detalları üzə çıxıbdır. Respublika Hərbi Prokurorluğunun sabiq xüsusi ilə mühüm işlər üzrə böyük müstəntiqi Kamal Əliyev Kriminal Qafqaza cinayət işinin istintaqı barədə arayış göndərib. Əliyev sənəddə qeyd edib ki, həmin vaxt silahlı qüvvələrin baş qərargah rəisi olan Nəcməddin Sadıqovun əmri ilə əməliyyat bir gün təxirə salınıb. Nəticədə 82 azərbaycanlı hərbiçi tələyə salınaraq öldürülüb və ya itkin düşüb. Döyüş əməliyyatının bir gün yubadılmaqla keçirilməsinə görə hərbiçilərimiz ermənilər tərəfindən Əfqanıstanda Sovet qoşunlarına qarşı dəfələrlə tədbiq olunmuş. Ognevoy Meşuk deyilən tələyə salındı və nəticədə 82 hərbi qulluqçu öldü. Əməliyyatın nəticələri ilə bağlı Nəcməddin Sadıqov, Müdafiə Nazirinin müavini Elbrus Orucov, Nazirliyin Əməliyyat İdarə Rəisi Vasiyak Aleksandr Petroviç və digərləri raportlar yazıb müvafiq izahatlar tərtib ediblər. Həmin raportda göstərilmişdi ki, Çeyil Dağ əməliyyatının açınacaqlı sonla nəticələnməsinin səbəbi o zamankı ensaylı hərbi hissənin komandiri polkovnik leytenant Talib Məmmədovun şəxsi heyət və texnikasının əməliyyatdakı iştirakını qəsdən təmin etməməsi olub. Kamal Əliyev həmin raporta uyğun təqdim olunmuş materiallar əsasında Məmmədov barəsində tutulma qərarı çıxarıb. Ona qarşı dövlətə xəyanət ittihamı irəli sürülüb və Respublikanın hərbi prokuroru Nizami Təhməzovun sanksiyasına əsasən həbs edilib.